Həm Təşəkkər Vaxal sənətinin banisi, opera müğənnisi, esteri, xalq artisti Bülbülün memorial xatirə lövhəsi hazırlanıb. Bunu lövhənin müəllifi, xalq rəssamı Xanlar Əhmadov deyib. Onun sözlərinə görə lövhə sənətçinin Şuşadakı ev muzeyinin qarşısına vurulacaq. Xatirə lövhəsinin üzərində Bülbülün həmin evdə doğulub yaşaması barədə məlumatlar əks olunub. Lövhə artıq qəlibdədir. İyunun əvvəlində Şuşada lövhənin açılışı nəzərdə tutulub. Bülbülün ev muzeyinin qarşısındakı heykəlini hazırlayan rəssam, heykəltəraş Aslan Rüstəmov isə bildirib ki, artıq heykəl granitin yunulması mərhələsindədir. Heykəl iyunun 27-sində Şuşaya aparılacaq. Biz də gedib orada quraşdıracaq. Qeyd edək ki, iyulun əvvəlində Şuşada Bülbülün ev muzeyinin açılışı gözlənilir. Səbirsizliklə bu anları birlikdə gözləyərək sizinlə görüşəcəyik.